Demə, 3-ü vururam -3-ə. Necə eləyir? Mənfi də bu. Hə, mənfi eləyir. Necə? 9x. Üstə gəlsin neçə? 6. O da bərabərdir 8x. Üstə gəlsin neçə? 2. Bu deyəcək 9x - 8x O da bərabər 2 - 6, o da bərabər 9.8/1x^x 6-dan da 2 yəni çıxıram -4. Cavab oldu C variantı. Demə 6C. Keçək indi 7 nömrəli tapşırığımıza. Demə 7-də deyir ki, 0 tam dövrdə 3 və 1/8 hissəsin istələrlərin Cəmi 12.1 12 olan ədədi tapın. Deməli mən 1-ci 0.3 0.3-dövrdə 3-ü çevirəcəm. Deməli çevirəm 0.3. Bu yer neçə? 9da 3, o da bərabər 3də 1. Uşaqlar siz bunu yadda saxlayın. 0. tam dövrdə çimik görən kim 1/3 yadda saxlayın. Yəni 1/109/3 o da ixtisar gəlir yəni 1/3. Avtomatik yaddağınızda saxlayın ki 0. tam dövrdə 1/3 deməkdir. Bu testlərdə düşür. Yəni çox vaxt düşür, ancaq bu düşür. Bəzən düşürsən, yəni, əsasən də yəni bu da düşürdə. Yəni yaddınızda saxlayın bunu mütləq. 0. tam dövrdə neçə işıqlar 1/3 eləyir. Deməli, cəmi yəni, 1/3 və 1/8 gələr. 1/3 + 1/8. Burada demək ortaq məxrəc 24. 24-ü 3-ə 8, 24-ü 8-ə 3. Deyir 8 + neçə 24-də 11. Demək 24-də 11. İndi deyir cəmi 12.1 olan ədədi tapın. Yəni 12.1-i də böləcəm neçiyə 24-də 11. O deyir 12.1-də. Biri də vuracam 11-də 22. Bunun tərsi. Deməli, 100, ö, bunu ona vururam 121-nə 11 gedir. Burada qalır. Bir dəfə burada qalır 11 dəfə. Bir dəqiqəlıq uşaqlar, mən belə yazdım, belə yazım da 121-də 10 11də 24də 11-lər yazdaq qalır 1 dəfə də qalır. 11 dəfə 24-lə 10 gedir. E, nəçə 2-yə. 2-yə gedə də qalır 5 dəfə. Qalır 10, 2 dəfə. Bu dəyər nəçə 12 -nə, 12-ni 11 11-ə deməli vurub 5-ə. Bu 12-ni 11 yani 11-ə vuran 132 edir. Onu da bölürəm 5-ə. Bu də bərabərdir. Deməli, 100 neçə? 26,4. Bu də bərabər 26,4. Cavab oldu B variantı. Keçək indi 8 nömrəli tapşırığımıza. 8 nömrəli tapşırıqda deyir ki, 10 tam dövrdə 3 çıxılsın 1 tam 4-də 3 bönsü mənfi 2 vurulsun mötəzəə çıxılsın 3 mötəzəm bağladı. Deməli 10 tam dövrdə 3-ü çevirəm. 10 tam 4-də 3-ü, ayır 10 tam 9-da 3. O da yəni 9/3 istəməkdir. 3-də 1. Bəli, dol çıxsa da 1/3 eləyir. Deməli 10 tam 1/3 çıxılsın yəni yazacağam. Deməli 10 tam demə 10 tam 1/3 çıxılsa neçə 1 tam 4/3 1 tam 4/3 Deməli mən bunları çıxım. Bu neçə edir? Bu edir -9 tam ortaq məxrəc 12 da qalır 4 da qalır 3. Deyir 4 - 9 bundan çıxmaq olmur. Tam azaldırıq deyir 12 8,12-də bulacağıq 16. Çıxılsın 12-də 9. O da bərabərdir 8,12-də 7. 8,12-də 7. İndi bunu da deməli böləcək neçiyə? -2 vurulsun -3-ə. O dəyər neçə? -6. Yəni bunu da böləcəm mötəzədə -6-ya. Eee. Bunu deməli düzgün olmayan kəsə çevirəm, ondan sonra böləm. Bu necə 12, 18-i 12-ə vuran da 0 yazıram. 1 yaddı, 8 * 8 = 64, 90. Bir dəqiqə qalıb. 12-nin üzərinə 7 gələndə neçə? 100 3 12də 103 hə. 12də 103-ü də vuracam neçəyə? E, 6-ya bölsəm onun da tərsi 1/6. Demə, bunlar ixtisar getmir. Vururuq edir. 2 yazıram bir yadda 72 o deyir 103. 103-ü də bölürəm 72-yə. O deyir neçə? 2 tam Çိ dəfə çoxdur. 1 dəfə 1.72-də 72 çıxanda 30, 1. 1 72 də, 31. 1.72-də 31. 72-də cavab oldu, o da mənfi. Hə, burada da mənfi olduğu üçün mənfi idi bu. Cavab oldu B variantı. 8B. Keçək 9 nömrəli tapşırığımıza. Deməli şagirdlər mən yazım. A -3.2 b də -2/1 -a -3.2 b -2/1 olduqtu. Bunun qiymətidir. İndi bunu köçürdürsüz. Yazırsınız bu bərabərdir. Deməli nə? Mən indi yerini qoyub həll edəcəm. Deməli -3.2 -3.2 burada deməli 3-ün üzərinə 2.2 gəlib. Onun son kvadratı 2.2-nin kvadratı 1.464 edir. O da deməli bölünsün 0.100-də 64. Bərabərdir necə? 8-də 1-ə. Bir də qalıb burda bərabərdir. Bunu 1/2-nin üstü kvadrat, yəni 1/2 * 1/2 edir -8-də 1. -8/1. Demə o da bərabərdir. E, Burda deməli mənfi, deməli 3.2 belə yazım. Bölünsüm 0.64-ə. Biz bunu bölə bilmərik. Hər ikisini neçəyə vura çağıq? Biz e, 100-ə vürsək, bunu da 100-ə vürsək, bunu da 100-ə vürsə o nəcisə? 320 bölünsün, deməli yazım. Mənfi -320 bölünsün neçiyə? 64-ə. Bunlar təqdirsar gedər. Demə 32-yə də gedər. Da qalır 10, burada qalır 2. Burada çıxılsın 8-də 1 yazım. Və o da bərabər 10 bölünsün 2. Deməli çıxılsın 8-də 1, o da bərabərdir Mənfi -5 bərabər 8də 1, yəni 5 tam 8də 1 edirik. 5 tam 8də 1. Deməli cavab oldu A variantı. 9A. Keçək indi 10 nömrəli tapşırımıza. 10 nömrəli tapşırıqda deyək, uyğunluğunu müəyyən edin. Burda hamısı moduldur. Biz modulları açıb hesablayacağıq. Deməli mən burada birinci də yazım -8 -8.4-ün modulu çıxırdan müsbət 8.4. Deməli bölünsün bu 2.1 müsbətdir, 2.1. Deməli çıxılsın 3.2 vurulsun 1.5-ə. Deməli 8.4-ü böl 2.1-ə, ondan da çıxıram pulların hasilini. Deməli 8.4 2.1-ə böləndə nə eləyə 4 dəfə. 4 çıxılsın 3.2-ni də vururam 1.5-ə. E, Bu yer neçə? 4.8. O da bərabər neçə? Bu da bərabər 0.8. Cavab oldu C. 1C. Keçək indi 2 nömrəli tapşırığımıza. Yəni ikinci, onun ikincisi. Burda mənfi də oda müsbət 4.5 vursun 0.2 çıxsın 6.6 bölünsün 2.2. Deməli burdudan 4.5-i vuram 0.2-yə 0.9. Əvəz e, 0.9. Ondan da çıxıram nəcis bunu nəcisə fə düşə 3 dəfə. 0.9-dan 3 çıxanda o dəyər nəcis? 2 tam, deməli -2.1 hesab oldu 2n 3-cü müsbət 3.8 də məən vururam neçə 0.5-ə üstə gəldim 2.2 onu da vururam 1.5-ə 3.8-i vururam 0.5-ə demə neçə edir biz vuraq 3.8 vurum 0.5-ə 4 yadda 15 19 0.0. Və necə 1.9. S 1.9 -da daha dursun. -da -da 1 0.9 üstə gəlsin 2.2-ni vururam. Deməli neçə 1.5-ə o 3, da 3.3. Bərabər toplayanda eləyir 5.2. Cavab oldu A. Uşaqlar əgər videonu bəyəndinizsə like və abunə olmağı unutmayın. Sağ olun.